Çinin heyətsiz kosmik aparatı ayın qaranlıq tərəfinə enib. Bu, kosmosun tədqiqat sahəsində əhəmiyyətli missiya sayılır. CCTV və CG dövlət televiziyalarının yanvarın 3-də bildirdiyinə görə Change 4 aya uğurla enib. Çinin aya göndərdiyi həmin aparat dekabrın 8-də Long March 3B raketi ilə orbitə buraxılıb. Aparatın daşıdığı robot ayın səthini tədqiq edəcək, eksperimentlər aparacaq. 2013-cü ilin dekabrında Change 3 1976-cı ildən bəri ilk dəfə olaraq aya inmişdi. Ancaq bir aydan sonra aparatda texniki nasazlıqlar baş vermişdi. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları 1969-1972-ci illərdə aya 12 nəfər göndərib. Ancaq ayın görünməyən tərəfinə missiya gerçəkləşməyib.